Sabir bəy, noyabrın 17-sində Milli Dirçəliş gününün 25-ci il dövmə qeyd olunacaq. Nə üçün bu ölkədə dirçəliş adı verilib? Məncə, gələn il Milli Dirçəliş gününün 30 ili olacaq. Ona görə bu il 29 illi idi əslində. 1988-ci ilin noyabr ayının 17-sində başlayan arası kəsilməyən mitinglər Azadlıq meydanında, onda Lenin meydanı idi, dekabr ayının 5-inə kimi davam elədi. Ondan əvvəl də Bakıda mitinglər keçirilirdi. Əslində, bu Qarbaçovun gətirdiyi söz azadlığı, sonra dirçəliş və söz azadlığı belə bir şuar altında ölkədə müəyyən o vaxtı SSR-də müəyyən bir oyanış və dirçəliş hərəkatı gedirdi bütün respublikalarda, Baltik respublikalarında, Azərbaycanda da o cümlədən müstəqil qəzetlər, yavaş-yavaş mətbuat inkişaf edirdi, sahə qəzetləri, samizdat deyilən, yəni müstəqil kitablar çap olunurdu və s. Azərbaycanda da bunun belə ilk addımlar atılırdı. Bizim dərnəklərimiz vardı, Varlıq Dərnəyi, sonra Çənlibel Dərnəyi var idi. Bu dərnəklərdə tarixi öyrənmək adına Azərbaycanın bəzi həqiqətlərini bərpa etmək adına məsələdə Azərbaycanın müstəqillik yolları, müstəqilliyə gedən yollar müzakirə olunurdu. Amma bu proses nə qədər çəkəcəkdi, uzun hər halda bir vaxt istəyirdi, amma ermənilərin torpaq iddiası bu deməli, işi sürətləndirdi. 1988-ci il mart ayından başlayaraq Bakıda mitinglər keçirildi və ilk miting ilə az sayılı bir deməli, kütlə, insan kütləsi Azadlıq meydanına getdi. Sonra darbalar mayda biz il ərzində bir neçə dəfə getdikcə sayı artan mitinglər keçirildi. Noyabrda isə artıq ermənilərin Dağlıq Qarabağda nə isə İrəvanın zavodlarının filiallarını dikmək arzuları millətin səbir kasasını daşdırdı. Və zavodlardan, ali məktəblərdən başlayan yollar hamısı Xalq Azadlıq meydanına doğru gətirirdi. Hətta yadıma gəlir, yuxarıdan gələn universitetdən, politeknik institutdan gələn tələbələrin yolunu Sabir bağında kəsmək istəyəndə mən deyim, tamam, siz bunun qarşısını kəsəcəksiniz. O vaxt Fuad Musayev Bakı Şəhər Partiya Komitəsinin birinci katibi idi. Dedim ki, siz bunun yolunu burada kəsəcəksiniz. Bəs bu şəhərin Qara Şəhərdən, ondan sonra Keçlə və Böyük Şor istiqamətindən gələn, zavodlardan gələn axının qarşısını kim kəsəcək? Onu necə dayandırmaq olar? Beləliklə yollar əslində açıldı sonra və adamlar Azadlıq meydanını doldurdular. Birinci gün, hər halda birinci günün özündə də çox böyük bir deməli, insan axını vardı ora. Birinci gündən tələbələr sonra universitetin deməli, akademiyanın aspirantları, alimlər, meydana gələnlər çox idi. Bir neçə nəfər də əvvəl çıxış elədilər, amma sonra mənə dedilər ki, əvvəlki, çünki mitinglərdə mənim çox çıxışlarım olmuşdu, sonra mənə dedilər ki, biz bu meydanda duruş gətirə bilməliyik. Həddindən artıq çox insan var və saatlarla meydanı idarə eləmək söz demək lazımdır. Elə boş-boşuna dayanmaq olmaz. Bu mitingi imkan varsa sən idarə elə və bu cür mənə təklif elədilər ki, meydanı yaxşı olar sən idarə eləsən. Yadıma gəlir, bunu Ənvər dedi, bunu universitet tələbələri dedi və mən həmin birinci gündən meydanın idarəçisi oldum. Sonra biraz vaxt keçdi, gəldi. Həmin gün axşam yox, sonraki gün yadımda deyil. Biz bir neçə gün ondan əvvəl Naxçıvanda mənim ömür kitabının müzakirələri keçirtmişdik bir yerdə şair Rüstəm Behrudi, Neymət Pənahlı və Neymət Naxçıvandan gəldi, qoşuldu mənə. Beləliklə 18 gün o meydanda şair Sabir Rüstəm Pənahlı və fəhlə Neymət Pənahlı idarə elədilər.
gəlib gedənlər vardı, başqaları da çıxışdırdılar. Məhəmməd Hatəminin rəhmətin zəhmətində amma olmaz, ilk günlərdə o da çıxışdırdı, amma sonra çəkildi. Başqaları da vardı, bir dəfə, iki dəfə çıxışdırdılar, amma biz axıra kimi dayandıq orada. Və sonra da deməli, neçənci gündə hər halda mitingin az qala bir həftə olurdu. Biz hiss elədik ki, ordu, Azərbaycan rəhbərliyi ordunu çağırıb, ordu meydana gələcək. Onda çalışdıq meydan dağda və demək olar ki, dağıldı da, cəmaat da getdi. Sonra müəyyən qüvvələr təsir elədilər, təzədən adamlar meydana qayıtdılar və biz də əslində məcbur olduq təzədən meydana qayıtmağa, belə deyim. O günlərdə meydanın təsirini görünür. Azərbaycan rəhbərliyi də belə düşünürdü ki, meydana müqavimət göstərmək olmaz, çünki bu xalqın qabağında duruş gətirmək mümkün deyil. Bəziləri gəlib meydanda çıxışır edilər, Ali Sovetinin sədri, Nazirlər Sovetinin sədri, amma xalq onları dinləmirdi, fitə basırdı və geri göndərirdi onları. Onların içərisindən bir nəfər, iki nəfərə belə millət axıra kimi qulaq asdı. Biz 26-lar o vaxt, sonra Sabahi rayon Partiya Komitəsinin sədri Vəli Məmmədova qulaq asırdılar. Sonra ideoloji katib Mərkəzi Komitədə Həsən Həsənova qulaq asırdılar. Çünki onlar milli mövqədən danışırdılar. Sonra biz tələb elədik ki, ilk günlərin birində Vəzirov gəldi bizim nümayiş komitəsinin iclasına gözlənilmədən qatıldı. Bizim tələblərimizi nə istəyirsiniz, nə tələblər var, tələbləri deyirdi. Sonra mən dedim, biz bu tələblərimizi televiziyadan səsləndirmək istəyirik. Yadıma gəlir, mən rəhmətlik Aydın Məmmədov, bir dəfə İsa Qəmbər, bir dəfə rəhmətli Əbül Fəzil Çibər. Hər halda biz televiziyaya getdiyi vaxt televiziyada çıxışlar elədik. Mən televiziyayla əlaqəm vardı, o verilişləri də televiziya verilişlərində mən aparırdım əslində orada. Sonra biz tələb elədik ki, meydanı translyasiya eləsinlər birbaşa televiziyayla. Və ilk dəfə meydana televiziya gəldi. Gün orta saat təxminən 4-ə kimi quraşdırma uzatdılar filanla. 3-4 arası nəhayət televiziya başladı birbaşa translyasiya və o translyasiya dövründə də mən deməli yenə meydanın aparıcısı olaraq meydan o ilk sözü televiziyayla bütün Azərbaycana, bütün Respublikaya mən müraciət elədim və bizim dostlarımız da orada çıxış elədilər, bir çox adamlar orada çıxış elədilər. Ondan sonra başladı bütün Respublikanın hər tərəfində mitinglər və insanlar meydana axmağa başladılar, düzdür yolları kəsirdilər, avtobus tapılmırdı, qəsdən vermirdilər, nəqliyyat vasitəsi. Onda millətin, yaxın rayonların bir çoxundan adamlar piyada gəlirdilər, 100 kilometr, 150 kilometr. Mənim yadıma gəldi ki, Masallı tərəfdən məsələn adamlar piyada gəlirdilər Bakıya. Hansı yollarla bilmirəm, yol maşınları ilə nə, amma hər halda gəlirdilər. Sonra meydana yemək gətirənlər, odun gətirənlər, gecələr sabaha kimi tonqallar yanır, insanlar tonqalların başından dağılmaq istəmirlər. Bir tonqal dövrü başladı, mənim bir tonqal işıq şehrim də var onunla bağlı və çadırlar quruldu. Bu artıq xalqın öz iradəsindəndir, hamısını biz dairə eləmirdik, eləyə bilmirdik. Biz yalnız meydanda təhlükəsizliyi qorumaq üçün Əfqan əsgərlərlə bir böyük təhlükəsizlik dəstəsi yaratmışdıq və o dəstə meydanın ətrafında dayanmışdı və ordu gələndə maraqlıdır, ordu gələndə iki dəfə Əfqan əsgərləri ilə üz-üzə gəldilər və məlum oldu ki, orduda bəziləri Əfqanistanda vuruşan zabitlərdir, əsgərlərdir, bunlar bir-birini başa düşdülər, ona görə də tanklar o meydana girmədi, zorakçılıq olmadı, bir də gördük ki, bir də ayrıldıq ki, tankların lülələri qərənfillə bəzənib, yəni bu türk, üzr istəyirəm, ruslar Bakıda, yəni Bakı meydan haqqında müəyyən təsəvvürlər təbii ki, verilib, bunlar SSR-i dağıtmaq üçün yığışıblar və s. Amma ordu buna baxmayaraq meydana girmədi və təxminən ayın 24-25-dən 10 gün ərzində meydanın ətrafında dayandı. Gözlədilər ki, meydan özü dağılsın. Axırda Əlhad cəmaatın işıq kəsildi, sonra meydana odun buraxmadılar, soyuq hava,
sonra belə deyim, yemək buraxılmadı, meydana nəzarəti ordu götürdü ehtiyac öhdəsinə. Onda artıq əhalinin 18 gün meydanda dayanan, soyuq dayan, ondan sonra xəstələnən əhalinin gücü qalmadı və cəmi 400-500 nəfər axırda qalmışdı, onu da ordu çıxartdı. Halbuki mən o ilk günlərdə yox, təxminən bir həftədən sonra mənim fikrim belə idi ki, biz güclü, o meydandan güclü şəkildə çıxmalıyıq, özümüz vaxt verib çıxmalıyıq, gözləməməliyik ki, bizi ordu dağıtsın, vaxt verib bir aydan, iki aydan sonra təzədən yığışa bilərik. Bak, bizim fikir ayrılıqlarımız da elə oradan başladı bəzi dostlarımızla. Mən bunu geri çəkilmək saymırdım, mən bunu bir taktiki addım sayırdım. Amma bəziləri yox, öldü var, döndü var, öldü var, öldü var, döndü yoxdur bu şarla. Axıra kimi qalacaq, axıra kimi qalmağın da əslində heç bir deyək ki, xeyri ola bilməzdi. İndiyə kimi axıra kimi qalmışıq, 30 ilə yaxın elə bil ki, gözləyirik, Qarabağ məsələsi dəlil olmayıb. Vaxtında müəyyən taktiki addımları düzgün atmaq lazımdır. Hər halda o ayanış, milli ayanış adı o meydana düzgün verilib. O vaxt hətta oyanış sözünü dilə gətirmək belə çoxlarına qəribə gəlirdi. Amma o madalınca milli azadlıq, milli istiqlal, milli müstəqillik və nəhayət müstəqil dövlət qurulub. Belə bir yol keçdi qısa müddət ərzində. O vaxt o meydan Lenin meydanıdır. Biz dedik ki, bu meydanın adı Azadlıq meydanı olacaq bugündən. Biz o arxamızda Lenin heykəli vardı. Bizim cavanlar dırmaşdılar heykəlin, Lenin heykəlinin əlində Azərbaycan bayrağı verdilər orada. O şəkillər var, Lenin Azərbaycan bayrağını dalğalandırır orada. Ondan sonra orada Sumqayıtdı, Əhmədə Sumqayıt hadisələrinə görə ölüm cəzası verirdilər bir neçə gün onun. Şuarlar səsləndi ki, Sumqayıtda olanlar günahsızdır, bu ermənilərin oyunudur ki, o vaxt ki, Rus KGB-sinin oyunudur. Və s. bütün Azərbaycanın Türk dünyasının nəbzi orada dönürdü. Orada üç rəngli bayraq iki dəfə gəldi və biz dedik ki, bizim yeganə bayraq burada üç rəngli bayraqdır, milli bayrağımız yerdə qalan bütün bayraqlar yığışdırmalıdır. Çünki ora bəzi ölkələrdən üstü ərəb əlifbası ilə yazılmış yaşıl bayraqlar və başqa bayraqlar da gəlirdi. Biz o bayrağı saxladıq. Bayraqda, meydanda artıq deməli Azərbaycanın ordu gəlib, ordu gedib Ermənistana təsir eləməkdənsə, Dağlıq Qarabağda erməni deyək separatizmini dayandırmaqdansa, Azərbaycanın dinç mitinginə təsir göstərməyə başlayanda biz bildik ki, bu işlərin başında Moskva dayanır. Əlbəttə əvvəldən də bilirdik, amma bu daha açıq göründü, bütün millət bunu gördü və meydan günlərinin hardasa yarısı keçmişdi ki, artıq mən hiss elədim ki, bu meydan elə belə miting deyil, bu milli azadlıq hərəkatıdır və milli azadlıq hərəkatının başlanıcıdır. Çünki ora Türkiyədən gələnlər də çıxış edirdilər orada müxtəlif qonşu ölkələrin hətta siyasi partiya liderləri gəlirdi, orada çıxış edirdilər. Mənim dostlarım Türkiyədən, sonra İrandan, Güney Azərbaycandan gəlib çıxış edənlər vardı. Rusiyadan, Tatarstandan, Türk dövlətlərindən gəlib çıxış edənlər vardı. Yəni o meydan təkcə Bakının meydanı deyildi. O bütün əzilən xalqların, bütün əzab çəkmiş xalqların və öz müstəqilliyini istəyən bütün millətlərin meydanı idi. Ona görə də hissənin dağılmasında həll edici sözü əslində o meydan dedi. O meydan sonrakı bütün proseslərə təkan verdi və təxminən deməli 89, bir az sonra mən Azərbaycan qəzisini buraxmağa başladım müstəqil 89, 90 və 91-ci il, 2 il 90-dakı faciə onun davamı idi. Biz 88-ci ildə əslində Moskva Azərbaycanın ermənilərə dözümsüzlüyünü nümayiş elətdirmək və güya başqa xalqları biz qovuruq buradan belə bir təsəvvür yaratmaq üçün gizli şəkildə Bakıda təxribatlar hazırlanırdı müxtəlif yerlərdə. Biz bütün bunların hamısını nəzarətə götürmüşdük. Çox ciddi nəzarət vardı Bakıda və biz bir nəfərində, mən orada meydanda demişdim, bir nəfərin qanı tökülsə burada, onun ağırlığı mənim vicdanımdadır. Burada qan tökülə bilməz. Və orada doğrudan da bizim kan vermədi Bakıda qarışıqlı düşsün. Amma təəssüf ki, 90-cı ildə biraz fərqli yanaşma oldu və
Ben de düzünü deyim, o 90-cı il hadiselerine Xalq Cəbhəsində Riyadın üzvülə, üzvü olarak, üzvülərin bir hissəsi bu, biz o şeye, piketlerin falan keçirilməsinə qarşıydıq. O təəssüf ki, o qan döküldü və sonra Azərbaycanın əli qolu daha sıx bağlandı. 2 ilə yaxın bir müddətdə Bakıda komendant saatı oldu və əksinə Dağlıq Qarabağda xüsusi idarə yaratdılar. Dağlıq Qarabağ Azərbaycandan qoparmaq istiqamətində çox deməli xəyanətkar addımlar atıldı. Sabir bəy, müstəqilliyi qazanmaq yoxsa onu qoruyub saxlamaq qat-qat çətindir? Yox, təbii ki, müstəqilliyi qazanmaq millətin içində illər uzunu yığılmış qəzəbin püskürməsi idi, illər uzunu yığılmış arzuların, niyyətlərin birdən-birə ortaya qoyulması idi. Birdən-birə, yəni burada millət hamısı birdir. Millət birdir. Amma elə ki, müstəqil dövlət qurulur, müstəqil dövlətdə hakimiyyət uğrunda mübarizələr, siyasi partiyalar, didişmələr, yerli bazlıq, tayfa bazlıq, hərənin öz komandası, hərənin öz qrupu. Və belə olanda müstəqilliyi qorumaq daha çətin olur. Hətta müstəqillikdən narazı qüvvələr meydana çıxır. O adamlar ki, həyatda uğursuzluqlarla üzləşirlər, iqtisadi çətinliklər çəkirlər, orada onun hamısının günahını müstəqillikdə görürlər. Üstəlik biz müharibə şəraitindədik, xəyanətkar bir qonşumuz var, o şəraitdə bizim torpaqlarımız işğal olunub. Bu torpaq işğalı təkcə bir savaş işi deyil, bu savaş təkcə Qarabağ, o deməli sərhəd bölgələrində təmas xəttində getmir. Bu əslində, yəni bu gərginlik, bu savaş əslində həm də bir psixoloji savaşdır və hər bir evdə o savaş gedir, hər bir insanın içində o savaş gedir və Azərbaycan o sıxıntıların hamısını bir yerdə yaşayır. Bir tərəfdən torpaqlarımızı itirmişik, bir də onun nəticəsi olan çoxlu başqa sıxıntılar. Hamısının da günahını bəzən müstəqilliyin boyuna yıxarlar. Halbuki burada müstəqilliyin günahı yoxdur. Sabir bəy, bir zamanlar 17 noyabr milli dirçəliş günü və yer gəlmişkən müstəqillik günü 18 oktyabr rəsmi bayram kimi qeyd olunurdu. Amma son zamanlar dəyişikliklər oldu və geri iş günü sayılmır. Bu dəyişikliklər bu əhəmiyyətli əlamətdar günlərin mahiyyətinə təsir göstərirmi? İndi bir milli dirçəliş günü, respublika günü, sonra yəni bizim tariximizdə, yaxın tariximizdə ciddi rol oynamış bu günlərə fərqli münasibətlər var. Fərqli münasibətlər, bəzilərini unutmağa çalışırlar, bəzilərin üstündən keçirlər, bəzilərin üstündə sadəcə keçə bilmirlər. Ona görə, bu mənim düşüncəmə görə, yəni, dirçəliş gününün iş günü olub-olmaması heç nəyi dəyişmir. Və bizim nəsil, və bugün hələ həyatda olan insanların, Azərbaycan vətəndaşlarının hər halda yarısı ən azı o günləri çox yaxşı xatırlayır. Hətta o günlər haqqında yazanlar indi təzə qəhrəmanlar peyda olur. Biri deyir, mən belə demişdim, öbürsü deyir, mən orada bu işi görmüşdüm. Amma tarix var, məncə o günlərin lentləri də hələ tamam atılmayıb, yəni haradasa qorunub saxlanılır. Təhərçənd ki, Azərbaycan televiziyasında məncə onların bir hissəsi silinib atıldı. Bəzən də mən bunu məsələn televiziyanın siyasəti kimi görmürəm. Bəzən bir işçi gəlir ora, görür ki, o meydanda o olmayıb və o meydanda heç o qaçıb evindən bayıra çıxmayıb. Onda qısqancılıqdan mı, yəni özünün xəcalətindən mi o dövrün lentlərini itirməyə çalışır. Belə hadisələr də olub. Ona görə hər halda, amma haradasa qalır və xalqın yaddaşında da qalır. Ona görə dirçəliş gününə bayram kimi, iş günü deyək ki, saxlanılması, bunun belə başqa bayramlardan biraz aşağı səviyyədə tutulması məncə heç nəyi dəyişmir. O müvəqqəti bir şeydir. Uzun illər, tarixdə o qədər belə şeylər olur. Vaxtıkən Azərbaycan tarixində, yəni ən az 30-cu illərdə gedən
bizim Repressiya qurbanlarını başda Cavid olmaqla yada salan adları yasaqdır, kitabları yasaqdır, bugün millətin ən böyük dəyərləridir. Yaxud kitab Dədə Qorqud belə yasaqdır, bir vaxt oxudulmurdu. Nəriman Nərimanovun adı belə çəkilmirdi, yasaqdır. Müşfiqin, Əhməd Cavadın, Məhəmməd Əmin Rəsulzadənin. Həyat davam edir və sonra tarixi proseslər hər şeyi gətirib yerinə qoyur. Ona görə də bugün o günlərin əhəmiyyətini kiçiltmək istəyənlər var. Bilirsən, erməni qarışıqları, ondan sonra köhnə Moskvanın xiffəti ilə yaşayanlar, başqa deyim, necə deyim, köhnə kommunist dövründə adam olub yüksələn və ondan kommunist olmaqdan başqa heç bir milli dəyəri olmayan insanlar var ki, o dövrün ərköyün övladları idi, o dövr yağbal içində yaşayırdılar. Müstəqillik biraz dəyişdirdi mənzərəni. Ona görə də köhnə rejimə qarşı çıxan adamların hamısına içində nifrət edən bir kütlə var. Elələr var ki, nifrət edir. Niyə dəyişdin o vaxtı? Niyə elə o cür yaşayırdıq? Bəlkə də bəziləri sosial müdafiəsizliyin qəzəbindən belə deyirlər, amma hər halda. Ona görə o günləri, yəni o günlərə belə istehza ilə yanaşan bəzi yazıçılarımız belə var. Çünki evlərinin balkonundan düşməyiblər aşağı, sonra da ermənilərə mətiyələr yazdılar. Bu cür adamlar da var, onların gözündə o günlər başqa cür görünə bilər. Amma mənim təsəvvürümdə və ümumiyyətlə obyektiv olaraq bu günlər Azərbaycan tarixinin qızıl səhifələridir. Milli Dirçəliş Günü ilə bağlı hər hansı bir tədbirlər keçiriləcək gözlənilir mi? Biz hər dəfə keçirmişik. Ola bilsin, bu dəfə də həm Vətəndaş Həmrəyli Partiyası olaraq, həm də Dünya Azərbaycanlıları Konqresi ikisinin bir yerdə bəlkə bir tədbirini keçirdik. Amma yəni bir il keçirirsən, vaxt çatır, vaxt tapırsan, bir il keçirə bilmirsən. Amma məncə bu heç nəyi dəyişmir, çünki bunu xalq qeyd edir onsuz da. Və mən o günlərlə bağlı çox iri həcmdir, hər halda bir 600 səhifədən çoxdur. Xətai Yurdu adlı bir sənədli kitab yazmışam. Sənədli romandır əslində, çünki bədii süjetlərlə reallıqda olan hadisələr bir-birinə qarışıb və orada o meydanda kimlər vardı, kimlər nəyə xidmət edirdi, ondan sonra hansı güclər orada hakimiyyət dəyişikliyindən necə yararlanmaq istəyirdilər, olan hamısına mümkün qədər mənim gördüyümü, meydan və mən meydanda, yəni odur, onu yazmışam. Başqalarının da meydanı olub, başqaları da başqa cür görüblər. Hərə bir ocağın başında olub, hər ocağın qırağından meydan başqa cür görünürdü. Mən yuxarı kürsüdən baxırdım meydana. Meydan mənim gözümdə bir göz dənizi idi, sahilə qədər uzanan insanların yanar gözlərinin dənizi idi, yumruq dənizi idi. Amma aşağıdan baxanlar da bizi ayrı cür görürdülər, deyə bilmərəm. Amma hər halda bir gün millət deyəndə ki, dağlar, oradan dedilər ki, atılın meydana. Mənim yadıma gəlir ki, Neymət sol tərəfdən atıldı cəmaatın arasına, onu götürdülər çiyinlərində Abşeron otelinə doğru, indiki Marriott otelinə doğru. Mən də sağ tərəfdən atıldım, mən də yenə havada tutdular, yenə çiyinlərində o vaxt ki, Azərbaycan otelinə doğru. Sonra mən yazmışdım ki, çünki o mənə məğlubiyyət kimi görünürdü və elə bil ki, neçə gün savaşmışsan, sonra heç bir nəticə əldə eləməyəndən sonra eləməyib dağılırsan. Onda yazmışdım ki, bizi çiyinlərində aparırdılar, amma həm də deyəsən, tabut kimi aparırdılar. Yəni, belə bir o psixoloji, o gərginliyi yaşamışıq. Çünki cəmat dağılaq deyib sözünü qəbul eləmirdi. Amma ilk dəfə mən çox geniş danışıb izah elədim, niyə görə ordu gəlir, filan və hətta yadıma gəlir, gözü yaşara-yaşara danışırdım. Dedim ki, mənə çox çətindir bunu demək, bilirəm, mən də deyək ki, qəbul eləməyib,
hay-küy salacaqsın ya da alın. Amma mənim çıxışımı qəbul elədi cəmat, sakit, heç nə demədən, sonra suallar doğrudan dağılaq, doğrudan dönüm dağılaq. O gün dağılsaq, meydandan sonra orada da meydana girməyəcəkdi, vəziyyət də tamam ayrı cür olacaqdı. Bakıda fövqəldə vəziyyət elan olunmayacaqdı, Qarabağla bağlı vəziyyət bu qədər düyünlə düşməyəcəkdi, yalancı qəhrəmanlar meydana çıxmayacaqdı, kimsə o meydandan elə bilirdi ki, gedib şəyə düşsə, deyək ki, dustaqxanaya düşsə, oradan çıxanda olacaq milli qəhrəman. Hətta mənə deyirdilər, gəl, əvvəl gedib düşək ora, ondan sonra filanı və mən bu oyunları qəbul eləmirdim. O, mənim öz məntiqim var idi və təəssüf ki, həmin gün bizim istədiyimiz kimi olmadı, sonra vəziyyət dəyişildi. Sabri bəy, təşəkkür edirəm, sahibə üçün minnətdarım. Mən də sizə təşəkkürümü bildirirəm və sizin televiziyanın verdiyi imkandan istifadə edərək bütün millətimizi Dirçəliş Bayramı günü münasibəti ilə ürəkdən təbrik edirəm. Məncə geriyə yol yoxdur. İnşallah o gündən başlayan bir ruh, bir müstəqillik istəyi, müstəqillik idealı bizim millətin, yəni bütün tarixi boyu davam edəcək.